نهاد لك مع أولياء خاتم الصلوات ما بخوين ما خاتم ولا يتمنى أبدا بما ثم تردون إلى عالم الغيب والشهادة فينبئكم بما كنتم تعملون يا أيها الذين آمنوا استعينوا في الصلاة اليوم وإذا قضيت الصلاة فانتشروا وفي الأرض والله خير الرازق بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما القدر خير من ألف شهر الملائكة والملائكة سلام هي حتى Gelir bala. Gelir. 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 Gelir.
Bilirəm ürəyində çox sözüm vardı, aparılma. İndi o qədər eşit, dayan da eşit canım. O qədər eşit ki. Para.
Allah ruhun şad eləsin. Əgər günahı olmuş olsa, eləmə həssəsin də xatiri. Allahın da Allah olur. Allah nənəsinə də sabrı hüsrə niyatıdır. Allah sizdən də razı olsun. Həmin qədir ki, izhari həm dərdi, izhari həm fikri elədiniz. Abrazam bizlə həm qarşı. Hər hal götürüldü, Allah sizdən də razı olsun. Vurdur kalbime yara gece, uzundur hicrinde kara. Yaman ayrılır.
çocuğum. Yandılar da yandılar. Yandılar. Evoy canım, kıyından düştüğünden boğmayacağım. Evoy canım. Evoy canım. Ayşe, buyurun. Buyurun, orada konaktır. Buyurun, orada konaktır.